Əliyev Yavər Yaqubovlu 27 iyun 1956-cı ildə Bakı şəhərində neftçi ailəsində anadan olub. Pirallahı adasında 235 saylı orta məktəbi bitirdikdən sonra Kremençuk aviasiya məktəbinə daxil olur. Əliyev Yavər Zabırat Hava Limanında işə düzəldiyi ilk gündən bacarığı və peşəkarlığı ilə diqqəti cəlb edir. O, tükənməz səyi və zəhməti sayəsində müxtəlif tipli helikopterlərin idarə olunmasını dərindən öyrənir. İdarənin rəhbərliyi onu əvvəl Mi-4, Mi-2 helikopterlərinə pilot, sonra Mi-8 helikopterinə ikinci pilot və daha sonra komandir təyin edir. Ermənistanın Azərbaycana qarşı apardığı müharibədə Yavər Əliyev və onun dəstəsi əsl fədakarlıq göstərərək nəyə qadir olduqlarını sübut etdilər. Çətin və təhlükəli uçuşlar başlamışdı. Onlar əhalini dağ rayonlarından çıxarır, Qarabağın ayrı-ayrı bölgələri ilə hava körpüsü yaradırdılar. Yavər Əliyev 1992-ci il yanvarın 28-də dəhşətli bir xəbər alır. Yoldaşlarının idarə etdiyi Mi-8 helikopteri düşmən tərəfindən vurulmuşdu. Azərbaycanın cəsur oğulları Viktor Seryagin, Ərastun Mahmudov, Səfa Axundov həlak olmuşdular. O, Şuşaya gələrək düşmən atəşi altında olan cəsədləri götürə bilmişdi. Azərbaycanın hərbi hava qüvvələrinin yaranmasında da böyük işlər görən Yavər Əliyevin 1992-ci il fevralın 14-də MDB hərbi hissələrindən Azərbaycana bir neçə Mi-24 hərbi helikopterləri göndərilməsində böyük xidməti olub. Yavər Əliyev bir neçə dəfə Qarabağa Mi-24 helikopterində uçuşlar edib. Aşağı yüksəklikdə uçaraq düşmən mövqelərinə ağır zərbələr endirirdi. Bu uçuşlar zamanı ermənilər çoxlu itkilər verirdi. 1992-ci il fevralın 29-u Yavər Əliyevin sonuncu uçuşu olur. Ailəli idi. İki övladı atasının yolunu davam etdirir. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 1992-ci il tarixli 204 saylı fərmanı ilə Əliyev Yavər Yaqubovluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxri adı verilib. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edilib. Təhsil aldığı 235 saylı orta məktəb onun adını daşıyır.